İlk olaraq hər kəsə uğurlar arzu edirəm. İnşallah ki, imtahandan xeyirli, uğurlu, gözəl bir nəticə əldə edərsiniz və istədiyiniz universitetə, ixtisasa daxil ola bilərsiniz. Və bunun üçün biz nə etməliyik? Yəni son günümüzü də tam şəkildə dəyərləndirməliyik. Son günümüzü dəyərləndirmək üçün əsas məsələlərdən biri də xəritəyə baxmaqdır. Çünki biz bilirik ki, yəni tarix fənnindən imtahanda ən azı sizin üçün 3 dənə xəritə düşəcək. Yəni 2, 3, 4. Yəni bu qədər xəritə sualları olur. Ona görə də xəritə suallarının üzərində işləyək, görək ki, xəritədən bizə nə tipli suallar düşə bilər. Xəritə izahını Əfqan müəllimin belə bir PDF üzərində aparacağam. Yəni PDF-in özü çox gözəldir və bütün xəritə mövzularını əhatə eləyir. Yəni bu xəritəni öyrənməklə, bu PDF-i öyrənməklə siz bütün yəni imtahana tam şəkildə hazır ola bilərsiniz. Əfqan müəllimin özünü tanımıram, bilmirəm, yəni kimdir, tanımıram. Amma yəni bu PDF-i qarşıma çıxdı və qarşıma çıxdığından həqiqətən baxmışam, çox xoşum gəldi. Və istədim ki, sizə faydası dəysin deyə bunun üzərindən izah verim. Belə, deməli, ilk olaraq başlayaq ibtidai icma dövründən. İbtidai icma dövründə bizim üçün bilirik ki, əsas məsələlər bir mağaralardır, daş dövründə. Daha sonra erkən tunç dövründə yaranan dini ibadət evləridir. Ondan sonra orta tunç dövründə yaranan ilkin şəhər mərkəzləri və sonra son tuncda da bəzi ərazilər var idi ki, yəni buradan müəyyən tapıntılar tapılmışdı. Yəni ümumilikdə götürəndə Azərbaycanın qədim dövrünü öyrənmək üçün xəritə bizim üçün əsas məsələlərdən biridir. Deməli, Qazaxda yerləşir Damcılı və Daşsalahlı mağaraları, eyni zamanda Baba Dərviş dini ibadət evi. Baba Dərviş dini ibadət evi bilirik ki, aiddir erkən tunca. Damcılı Daşsalahlı mağaralarından isə Damcılı mağarası aiddir. Deməli, mezolit dövrünə, eləcə də Qobustan mezolit dövrünə aiddir. Amma burada Daşsalahlı mağarası var ki, o orta paleolit dövrünə aiddir. Daha sonra Baba Dərviş dini ibadət evi dedik ki, erkən tunc dövrünə aiddir. Eyni zamanda erkən tunc dövründə Baba Dərviş dini ibadət evindən başqa Xaçmazda Sərkərtəpə, deməli Xaçmazda Sərkərtəpə, eyni zamanda Naxçıvanda 1-ci Kültəpə dini ibadət evi də var. Sonra deməli, Lerikdə Buzeyirdir, Cəlilabad rayonunda Əli Kömək təpədir. Yəni ibtidai icma dövrünü biz bütün bu abidələr əsasında öyrənirik. Sonra Göytəpəyə diqqət eləyək. Göytəpə deməli yaşayış məskəni bu Tovuz rayonu ərazisində yerləşir. İbtidai icma dövründə 2 dənə Göytəpə var. Biri Azərbaycanın cənubunda yerləşir. Hardasa yəni siz Azərbaycanın xəritəsində təxminən burada, yəni əgər xəritəmiz bu şəkildə uzansa, siz təxminən burada Urmiya gölünü görəcəksiniz. Bax, o Urmiya gölünün ətrafında yerləşir, deməli, Göytəpə yaşayış məskəni. O aiddir Orta Tunc dövrünə. Eləcə də buradakı Üzərlik təpə, Ağdamda, sonra Xocabənddə var Nərgiz təpə. Bunlar aiddir, deməli, Orta Tunc dövründə ilkin şəhər mərkəzləri. Bəs yaxşı, Tovuzda Göytəpə hara aiddir? Tovuzda Göytəpə aiddir. Deməli, Tovuzda Göytəpə aiddir. Neolit dövrünə, axı biz Neolit dövründə demişdik ki, insanlar əkini toxa ilə əkir, oraqla biçirdilər və oraqla biçdiklərini də ona əsasən bilirik ki, insanlar yəni həmin o oraqlardan istifadə eləmişdilər. Və yəni bunu da ona görə bilirik ki, həmin bu Tovuz rayonunun Göytəpə yaşayış məskənindən heyvanın at çənə sümüyündən ibarət bir dənə deməli tapılmışdı oraq. Daha sonra indi gəlirik qədim dövr, ümumi tarixdən qədim dövr dövlətlərimizin deməli izahına.
Baxaq görək burada nə var. Qədim dövrdə, yəni bu əsasən yəni sizə Avropadan hər hansı bir sual düşəcəksə, xəritəmiz əsasən bu şəkildə olacaq. Misal üçün eradan əvvəl yazaq. Eradan əvvəl deməli 264-146-cı illər Roma deməli Karfagenlə müharibə aparıb. Karfagen Finikiyalıların yaratdığı bir koloniyadır. Ona görə də Finikiyalıları da Romalılar Finikiyalıları Punlar adlandırırdılar və onların yaratdığı bir koloniya olduğuna görə müharibə də adlanır Pun müharibəsi. Yəni bu illəri əhatə eləyir Pun müharibəsi. Pun müharibəsində deməli əsas məsələ nə idi? Bax, burada bir dənə Siciliya adası var. Həmin bu Siciliya adası uğrunda bu Roma ilə bu Karfagen arasında, yəni o adada ticarət uğrunda mübarizə başlayır. Mübarizənin yekununda Roma Karfageni məğlub eləyir, öz əyalətinə çevirir eradan əvvəl 146-cı ildə. Eyni zamanda Siciliya, Korsika və Sardiniya adalarını da tutmuş olur. Belə. Sonra Yunanıstan, bax bu deməli bu hissə Pireneya yarımadasıdır. Bu hissə Apennin yarımadasıdır. Bu hissə isə Balkan yarımadasıdır. Pireneya yarımadasında deməli bir var İspaniya, bir də var İspaniyanın aşağısında Portuqaliya. Apennin yarımadasında Romadır. Burada isə Makedoniyanın Yunanistandır, Balkan yarımadasında. Belə. Və Yunanistana aid hadisələri bilirik. Yəni Yunanistandan bizə nəsə düşsə, İtaliyanı bilirik də sapaçıqı formasındadır. Yəni qədim dövrdə Roma, 9-cu əsrdən sonra isə Frank dövlətinin parçalanmasından sonra 843 Verdi müqaviləsi. Ondan sonra artıq bura adlanır İtaliya krallığı. Eləcə də burada yaranır Fransa, burada yaranır Almaniya. Bax bu 3 ərazi, burada da İtaliya. Bu 3 ərazi qədim Frank dövlətinin ərazisinə əhatə eləyirdi ki, həmin yəni Frank dövlətini bizə soruşsa buranı götürürük. Misal üçün bax bu Ərəb dövləti bu hissələri bir-bir işğal eləyərək gəlir buradan Misrə keçir, buradan gəlir Şimali Afrikanı işğal eləyir, buradan Cəbəlüt-Tariq boğazı ilə keçir Pireneya yarımadasına, Pireneya yarımadasından gəlir bura. Frank dövlətinin ərazisinə və burada bir dənə onlar arasında baş verir Poitiers döyüşü. Poitiers döyüşündə artıq məğlub olur. Və ondan sonra deməli ərəblərin Avropanın içərilərinə doğru, yəni əgər qalib gəlsəydilər buradan bu tərəfə də gedəcəklər. Amma qalib gəlmədiklərinə görə Avropanın içərilərinə doğru irəliləməsinin qarşısı alınır. Belə. Fələstindir, Suriyadır. Bizə Ərəb xilafəti ilə bağlı hər hansı bir sual düşsə də bu ərazini götürürük. Misirdir, eradan əvvəl 4-cü minillikdə vahid halda birləşib. Nə bilim 1-ci Tutmos, 3-cü Tutmos, 2-ci Ramzesin hakimiyyət dövründə baş verən hadisələri soruşa bilər. Yəni xəritə formasında düşərsə, Afrikanın bu hissə Afrikadır. Afrikanın şimal-şərqində, yuxarı şimaldır. Bu hissə şərqdir. Yəni sağ tərəf şərqdir. Şimal-şərq. Yəni həm şimaldan, həm də şərqdən bir hissə şimal-şərq. Və təxminən trapesiyaya oxşayan bir ərazidir. Mesopotamiyadakı iki çay arasıdır. Belə. Bu da bizim qədim dövlətlərimiz və qədim dövlətlərimizin ərazisini öyrəndiyimizə görə gəlirik artıq digər mövzularımıza. Deməli, Azərbaycanın qədim dövlətləri. Qədim dövlətlərdən bizə nə kimi suallar düşə bilər? Baxın, qədim dövlətlər deyəndə ən birinci Azərbaycanın ən qədim dövləti Manna dövlətidir. Manna dövlətinin paytaxtı, bax bu aşağı, bu hissə buradan aşağı Cənubi Azərbaycandır. Oradan yuxarı Şimali Azərbaycandır. Yəni hal-hazırda bizim Azərbaycan Respublikasının ərazisi buradır. Bu hissə artıq cənubdur. İndi İranın tərkibindədir. Yəni bu 2-ci Rus-Qacar müharibəsindən sonra axı Türkmənçay müqaviləsi ilə bölüşdürüldü ərazilər. Bu şimal qaldı, yəni bu hissə, bu şimal qaldı Rusiyanın tərkibində, cənub qaldı Qacarlarda. Rusiyanın tərkibində olan hissədə sonradan müstəqillik əldə elədik. Amma cənubda olan hissə hələ də İranın tərkibindədir. Deməli, Mannanın paytaxtı İzirtudur. Bax, cənubda bir dənə Urmiya gölümüz var. Urmiya gölünün
sağ tərəfində, aşağı hissədə İzurtudur və elə təxminən həmin ərazilərdə də Qazaka şəhəridir. Eradan əvvəl 9-cu əsrdə Manna dövləti yaranır. Eradan əvvəl 6-cı əsrdə Midiya tərəfindən süquta uğradılır 590-da. Süquta uğradılandan sonra Azərbaycan ardıcıllıqla Midiya imperiyasının, daha sonra Əhəməni imperiyasının, sonra isə Makedoniya imperiyasının asıllığı altında olur. Daha sonra Makedoniyalı İskəndərin ölümündən sonra onun imperiyası parçalanır və imperiya parçalanandan sonra Azərbaycanın deməli şimalında Albaniya, cənubunda isə Atropatena dövləti yaranır. Və artıq burada Manna yoxdur bu dövrdə. Sadəcə olaraq, yəni müəllim bu xəritədə bizə qədim dövlətləri izah eləmək üçün burada Mannanın adını da verib. Yəni Albaniya və Atropatena olan dövrdə artıq Manna yoxdur. Belə, Atropatenanın paytaxtını tapmaq üçün yenə həmin bu Urmiya gölünün ətrafına baxırıq. Qazaka ilə təxminən İzurtu ilə eyni ərazilərdədir. Albaniyanın paytaxtı isə Qəbələdir. Qəbələdən sonra köçüləcək Bərdəyə, Bərdə də hardasa buralardadır. Belə. Sonra bu xəritəmizdə isə, digər xəritəmizdə Azərbaycanın deməli orta əsrlər dövrü, yəni 3-11-ci əsrlər mədəniyyət mövzusu keçmişik də. 3-11-ci əsrlərdə hansı ərazilərdə nələr var idi? Bunları tapmaq üçün də, yəni bu xəritədən istifadə edə bilərsiniz. Yəni burada misal üçün suyu odsuz qızdırılan hamamlar var idi. Hansı şəhərdə idi? Tiflisdə idi. Baxın, Tiflis, suyu odsuz qızdırılan hamamlar var idi. Azərbaycanın birinci liman şəhəri 9-cu əsrdən etibarən hansı ərazi idi? Dərbənd idi. Bəs 15-ci əsrin ikinci yarısına qədər olur. 15-ci əsrin ikinci yarısından sonra Bakı olacaq birinci. Deməli, dedik suyu odsuz qızdırılan hamamlar Tiflisdədir. Dərbənd 15-ci əsrin ikinci yarısına qədər birinci liman şəhəridir. Ondan sonra isə Bakıdır. 15-ci əsrin ikinci yarısından sonra isə Bakı. Sonra Bərdədə yerləşirdi Kürkü bazarı. Daha sonra Bərdə Bağdadla eyniləşdirilən şəhər idi. Baxın, Bağdadla eyniləşdirilir Bərdə. Amma Bağdaddan üstün şəhər Təbriz idi. Deməli, bizə misal üçün düşüb feodal dövlətlər. Feodal dövlətlər biz bilirik də Şirvanşahlardır, Sacilərdir, Salarilərdir, Rəvvadilərdir, Şəddadilərdir. Bu dövlətlərin paytaxtlarını tapmaq üçün biz nə edirik? Deməli, ilk olaraq başlayaq Şirvanşahlar dövlətindən. Şirvanşahlar dövlətinin 3 dənə paytaxtı olub. Bunlardan biri Şirvandır, birincisi. Sonra 918-də köçülür Şamaxıya. Daha sonra 1192-də Bakıda, Şamaxıda zəlzələ baş verdiyi üçün oradan köçülür Bakıya. Şirvanla Şamaxı təxminən eyni ərazidədir bu hissədə. Yəni Şirvanı, Şamaxını soruşursa buranı götürürsünüz. 918-də Şamaxıya köçürülür. Ondan sonra 1192-də köçürülür Bakıya. Bax, bu ərazilər Şirvanşahlar dövlətinin paytaxtlarıdır. Sonra Göyçə gölünün, baxın, şimalda bizim üçün əsas ipucu Göyçə gölüdür. Cənubda əsas ipucu Urmiya gölüdür. Göyçə gölünün həmişə yadınızda qalsın, sağ tərəfi Gəncədir, sol tərəfi İrəvandır. Dəbil şəhərində soruşursa, Dəbil şəhəri İrəvandadır. Yəni İrəvan olan hissədədir, İrəvanın yanındadır. Belə. Sonra Şəddadilər dövlətini soruşacaqsa, Şəddadilər dövlətimizin paytaxtı olacaq Gəncə ilə əvvəldən axıra qədər. Sacilər və Salarilər. Sacilər dövlətinin 2 dənə paytaxtı olub. Onlardan biri Urmiya gölünün ətrafındadır, Marağa. Digəri isə Xəzər dənizinin biraz sahillərindədir, Ərdəbil. Ərdəbil eyni zamanda Salarilərin də paytaxtıdır, bir dənə paytaxtı olub. Deməli, Ərdəbil həm Sacilərin, həm Salarilərin paytaxtıdır. Marağa isə sadəcə Sacilərin. Daha sonra deməli, bir dənə burada qaldı Rəvvadilər. Rəvvadilərin paytaxtı eyni zamanda Ərdəbil olub. Ərdəbildən sonra isə Vəhsudanın dövründə köçürülüb, deməli, Təbrizə. Belə, paytaxtlarımızı müəyyən elədik ki, yəni feodal dövlətlərinin dövründə bizim paytaxtlarımız hansı şəhərlər olub. İndi gəlirik həmin o feodal dövlətlərin dövründə bizə düşə biləcək başqa bir məsələlərə. Deməli,
Misal üçün, Slavyanların yürüşü olmuşdu. 944-cü ildə Bərdə faciəsi olmuşdu. Həmin vaxtı Bərdə Salarilərin tərkibində idi. Çünki Sacı və Salari dövlətləri, yəni o dövrdə Azərbaycanda bir dənə dövlət, yəni bir Şirvanşahlar var idi, bir də cənubda Salarilər var idi və bilirik ki, həmin dövrdə Salarilər Azərbaycanı vahid halda birləşdirmişdi. Yəni Şirvanşahlar da özlərinə tabe eləmişdir. Deməli, Bərdə hansı dövlətin tərkibindədir? Salarilərin. Və hətta Mərzban ibn Məhəmməd ora qoşun da göndərmək istəyirdi ki, Slavyanlara qarşı mübarizə aparsın. Sadəcə şimaldan başqa bir hücumun olduğunu eşitdiyinə görə, yəni o qoşunu oradan geri çəkir. Belə, dedik Göyçə gölünün sağ tərəfi Gəncədir, sol tərəfi İrəvandır. Sonra burada bir dənə bizim Dəbil şəhərimiz var, bir dənə Tiflis şəhərimiz var. Dəbillə Tiflis şəhərləri bizə nə üçün lazımdır? Baxın, deməli, Şəddadilər dövlətində 2-ci Ləşkərinin hakimiyyəti dövrü. Deyir ki, 1037-ci ildə 2-ci Ləşkəri Bizans erməni qoşunlarını məğlub edərək hansı şəhər uğrunda onlarla mübarizə aparmışdı və yaxud da hansı şəhəri azad eləmişdi? Bu söhbət gedir Dəbildən. Dəbil İrəvanın yanındadır. İrəvan hardadır? Göyçə gölünün sol tərəfində. Tiflis isə yuxarıdadır. Qafqaz dağlarının aşağı tərəf. Tiflis yuxarıdadır. Tiflisi də 1038-ci ildə, deməli 1038-də tutmuşdular. 1038-də tutmuşdular. Tiflisi də 1038-ci ildə Bizans və Gürcü qoşunlarına. Tiflis indi hal-hazırda hansı dövlətin arasındadır? Gürcüstanın. Məncə o vaxtda Bizans Gürcü qoşunlarını məğlub edib almışdılar. Tiflisi geri qaytarmışdılar. Dəbil indi hansı dövlətin arasındadır? Ermənistanın. Amma yəni bunlar hər ikisi tarixi Azərbaycan torpaqları olub təbii ki. Belə, sonra bu dövrün xəritəsinə də baxdıq. İndi keçək digər dövrlərə görək başqa burada nələr var. Deməli, Albaniya dövlətinin orta əsrlər dövrü. Orta əsrlər dövründə Albaniyadan əsas bizə nə düşə bilər? Düşən məsələlərdən biri, yəqin ki, test toplusunda da görmüsünüz ki, 371-ci il Dizrav döyüşündə Albaniyanın itirdiyi əraziləri istəyir və yaxud da 387-də müqavilə ilə qaytardığı əraziləri istəyir. Eyni ərazidə Uti, Sakaşen, Kolt və Girdiman. Baxın, Uti, Sakaşen, Kolt və Girdiman buradakı Kür çayı ilə buradakı Göyçə gölünün arasındakı ərazidir. Vəssalam, bu qədər sadə. Kür çayı ilə Göyçə gölü arasındakı ərazilər 4 dənə ərazi var burada. Kolt, Girdiman, Sakaşen, Uti. Bu 4 dənə ərazini Albaniya 371 Dizrav döyüşündə itirib. Çünki Sasanilərin müttəfiq olaraq Romaya məğlub olub. Amma 387-də imzalanan müqavilə nəticəsində, yəni Sasanilərlə Roma arasında müqavilə imzalanmışdı. Həmin o müqaviləyə görə Cənubi Qafqaz Sasanilərlə Roma arasında bölüşdürülür və Sasanilər tərəfə düşən hissədə, yəni Albaniyada var. Albaniya Sasanilərin tərkibində qalır. Ona görə də Albaniyanın itirdiyi əraziləri də geri qaytarır Roma. Sonra gələk xanlıqlar dövrünün xəritəsinə. Xanlıqlar dövrünün xəritəsini biliriksə, ondan sonraki dövrlərin də xəritəsini tapmaq bizə rahat olacaq. Deməli, biz bayaq dedik ki, buradan aşağı hissə cənubdur, ondan yuxarı şimal hissədir. Belə. İndi biz cənub xanlıqlarını və şimal xanlıqlarını ayırırıq. Qazax, deməli, Şəmşəddir, Borçalı, sultanlıqları Gəncə xanlığının düz üzərində belə sıra ilə yerləşir. Sonra Bakıdır, Qubadır, Dərbənddir. Bunlar da üçü bir sıra ilə yerləşir. Bakının yanında Şamaxıdır. Şamaxı xanlığı ilə Şəki xanlığı yanaşıdır. Yəni Şəki xanlığı ilə Quba xanlığı Şamaxını bölüşdürüblər. Ona görə də təxmin edirik ki, deməli hardasa bunların arasında yerləşir Şamaxı xanlığı. Yəni baxın, Şəki ilə Quba Şamaxını bölüşdürür. Bunların arasındadır. Sonra Bakıdır, Bakıdan sonra Qubadır, Qubadan sonra Dərbənddir.
və bu şəhərlərimizin üçü də 1806-da 1-ci Rus-Qacar müharibəsinin gedişində ruslar tərəfindən işğal olundu. Sonra Şəkidir, Şamaxıdır, bir də Qarabağdır. Qarabağ, baxın, elə bil ki, aşağısı bir üçbucağa oxşayır. Qarabağ xanlığı, Şamaxı xanlığı, bir də Şəki xanlığı. Bu üç xanlığımız 1805-də Kürəkçay müqaviləsinə Rusiyanın himayəsini qəbul edir. Qarabağ xanlığının yuxarısında yerləşir Gəncə xanlığı. Daha sonra Gəncə xanlığının yuxarısında Qazax, Şəmşəddi, Borçalı sultanlıqları var. Bunlar düz şəkildə belə gedir. Burada var Car Balakən cəmaatlığı, İlisu sultanlığı, Tapasaran sultanlığı, bunlar heç. Sonra İrəvan və Naxçıvan xanlıqları, bunlar bizim qərb xanlıqlarımızdır, qərbdə yerləşən. Çuxursəd bəylərbəyliyini, yəni hansı ki Səfəvilər dövlətində Çuxursəd bəylərbəyliyi vardı, onun ərazisində yaranmışdılar. Və həmin o Çuxursəd bəylərbəyliyinin ərazisində digər bir xanlığımız da Makku xanlığı idi, amma Makku cənubdur, yəni şimal deyil. Sonra, indi baxırıq nəyə? Deməli, cənub xanlıqlarımızdan da misal üçün, bizdən Şiraz qonaqlığı baş verən hadisəni soruşsa, yəni Şiraz qonaqlığı hansı xanlığa qarşı idi? Urmiya xanlığına qarşı idi. Və Şiraz qonaqlığında hansı xanlıqlarımız iştirak eləmişdilər? Xoy, Sərab, sonra Naxçıvan, Qarabağ, bir də Qaradağ. Bu xanlıqlarımız Kərim Xanzəli ilə birlikdə Şiraz qonaqlığında 1763-də iştirak ediblər Urmiya xanlığına qarşı. Bəs Qızılqaya xəyanətində hansı xanlıqlarımız iştirak edib? Qızılqaya xəyanətində deməli bunu Qızılqayada yenə də Qaradağda var, Qarabağda var, Naxçıvanda var, İrəvanda var və Gəncədə var. Baxın, elə bil hamısı bir-birinə yaxın xanlıqlardır. Bu xanlıqlar 1752-də qarşı gəliblər bu xanlığa qarşı. Kimlə? Bu Kartli Kaxetiya çarlığı ilə. İkinci İrakli ilə. İkinci İrakli ilə deməli müttəfiq olurlar. Belə. Daha sonra Təbriz xanlığı Urmiya gölünün, deməli Urmiyanın ümumiyyətlə sağ tərəfində aşağı Marağadır, yuxarı Təbrizdir. Bunu bir qayda olaraq yadımızda saxlayırıq. Lənkəran Cənub xanlığı deyil, baxmayaraq ki, cənuba qədər də gəlir. Cənub xanlığı deyil. İndiki Azərbaycanın cənub rayonudur. Bəli, yəni hal-hazırki Azərbaycan ərazisi çünki buranı əhatə eləyir. Və bunun da cənubu buradır da. Yəni cənub kimi buna götürürük. Amma yəni o dövrdə Azərbaycan ərazisi şimallı cənublu xərit olduğuna görə onun deməli cənubu bu hissədir. Bu hissə. Şimalı bu hissədir. Belə. Sonra yəni xanlıqlar dövrünün xəritəsini bildik. İndi keçək digər dövrlərin xəritələrinə. Xanlıqlar dövründən əvvəl deməli bizə bir dənə Səfəvi dövlətinin ərazisində olan bəylərbəyliklər də lazımdır. Və o bəylərbəylikləri necə tapırıq? Deməli, İrəvanla Naxçıvan ərazisində bu hissə Çuxursəd bəylərbəyliyidir. Bu hissə Qarabağ bəylərbəyliyidir. Bu hissə bütöv Şirvan bəylərbəyliyidir. Bir də var idi Təbriz bəylərbəyliyi. Səfəvilər dövlətinin Azərbaycan hissəsi, yəni əgər cümləmiz belə düşürsə ki, Səfəvilər dövləti 4 dənə bəylərbəyliyə bölünürdü, bu yanlışdır. Səfəvilər dövlətinin sadəcə olaraq, yəni Səfəvilər tək Azərbaycan ərazisini əhatə eləmirdi axı. Böyük bir ərazi, Səfəvilər imperiyası böyük idi, böyük bir ərazini əhatə eləyirdi. Sadəcə onun yəni bir hissəsi də Azərbaycan idi və o Azərbaycan dövləti olmağına amma böyük hissəni əhatə eləyir. Və həmin o Azərbaycan hissəsi 4 dənə bəylərbəyliyə bölünmüşdü. Dövlət ilk yarananda, deməli bu 2 dənə bəylərbəylik var. Amma Şirvan bəylərbəyliyi yaranır 1538-də bu Şirvanşahlar dövləti süqut eləyəndən sonra Çuxursəd bəylərbəyliyi də yaranıb 17-ci əsrdə. Belə. Deməli,
Bu hissəmiz də belə. Sonra indi gəlirik artıq, yəni Çar Rusiyası tərəfindən Azərbaycan işğal olunub və işğal olunandan sonra deməli bu 1840-cı il islahatlarına əsasən quberniyalar yaradılıb və həmin o quberniyalar hansıları idi? Deməli 1846-cı ildə 1846-da 4 dənə quberniya var. Dərbənd, Şamaxı, Tiflis, bir dənə də Kutays quberniyası var. Və bu 4 dənə quberniya aiddir 1846-cı ilə. Ondan əlavə var 1849-da İrəvan quberniyası, sonra var 1868-də Yelizavetpol quberniyası, bir də burada Bakıda, deməli 1859-da, 1859-da Şamaxıda zəlzələ olacaq. Bax yadımızda qalsın. 1192-də də Şamaxıda zəlzələ olmuşdu. Şirvanşahların paytaxtı köçürülmüşdü Bakıya. Burada da deməli 1859-da Şamaxıda zəlzələ olacaq və Şamaxı quberniyasının mərkəzi köçürüləcək Bakıya. Bununla da Bakı quberniyası yaranacaq. Belə. Və 1860-da da Dərbənd quberniyası ləğv olunub, birləşəcək o da Bakı quberniyasının tərkibinə. Sonra görək başqa hansı xəritələrimiz var. Deməli, burada var Ərəb xilafətinin dövründə deməli xəritəmiz. Baxın, Ərəb xilafətinin dövründə Ərəb xilafətinin işğal elədiyi ərazilər. Keçən il qəbul imtahana düşmüşdü. Bax, bura Ərəb xilafətinin öz ərazisidir. Bu hissə. Ərəblər bayaq da dediyim kimi buradan gəldilər, Suriyanı, Fələstini işğal elədilər. Suriyanı, Fələstini işğal eləyəndən sonra buradan gəldilər Misirə. Misiri də işğal elədilər. Suriyanı, Fələstini, Misiri xəlifələrin dövründə Bizansdan aldılar. Sonra gəldilər Əməvilərin dövrünə. Əməvilərin dövründə bütöv Şimali Afrikanı işğal elədilər. Buradan Cəbəlüt Tariq boğazını keçib 711-də keçdilər Pireney yarımadasına. Pireney yarımadasından gəldilər deməli Frank dövlətinin ərazisinə və burada Poitiers döyüşünə məğlub oldular. Onların Avropanın içərilərinə doğru irəliləməsinin qarşısı alındı. Bu belə. Sonra Avropanın xəritəsinə baxaq. Avropada deməli, baxın, birinci baxırıq bu Sapaçkıya oxşayan ərazi İtaliya. İndi Sapaçkının üstü sol Fransadır, sağ Almaniya. Almaniya ilə Fransanın arasında bir dənə Belçika var, bir dənə də Hollandiya var. Üstündə Böyük Britaniyadır. Sonra bura Danimarkadır, Norveçdir, İsveçdir, sonra Finlandiyadır. Finlandiyada Helsinki konfransı keçirilmişdi misal üçün. Sonra bu Danimarkadır, Hollandiyadır, Belçikadır, Norveçdir. Bu ərazilər əslində 2-ci Dünya müharibəsindən əvvəl bir tərəfliyini elan eləmiş dövlətləri idi. Amma buna baxmayaraq 2-ci Dünya müharibəsində 1940-cı ildə Almaniya bu əraziləri işğal edir. Yəni bir tərəf ölkələr idi, amma işğal elədi. Sonra Latviya, Litva, Estoniya, Baltik yəni ölkələrdir. Sonra, deməli, burada var bir dənə, yəni Avropanın xəritəsi bizə düşəndə bu şəkildə düşəcək və bizə buradan hansı hadisəni soruşursa biz xəritədə deməli baxırıq ilk öncə bax bu hissəyə, yəni dediyimiz kimi Sapaçka formasında İtaliya. Sonra baxırıq, bax burada bir dənə Türkiyə var. Yəni Avropanın elə bil ki bu xəritənin sağ tərəfində aşağıda xəritə harda qurtarırsa belə oval formalı ərazi Türkiyədir. Əvvəlki dövrlərdə də Osmanlı. Türkiyə ilə düz paralel yuxarıda böyük dövlət Rusiyadır. Bura Rusiyadır. Rusiyanın yanında Ukrayna var. Rusiya ilə müharibə aparır Krım uğrunda. Ukraynanın yuxarısı Belarusdur. Sonra Latviya, Litva, Estoniya. Belə. Belarusun yanında Polşa var. Baxın, deməli Portuqaliya, İspaniya, Fransa, Almaniya, Polşa. P-I-F-A-P. Portuqaliya, İspaniya, Fransa, Almaniya və Polşa.
Belə. Və Türkiyədən sonra Türkiyə deməli Niqvolu döyüşündə 1396-da Bolqarıstanın işğalını başa çatdırır. Ondan sonra 1389-da, yəni ondan əvvəl Serbiyanın işğalını başa çatdırmışdı. Bolqarıstan yuxarısında Serbiyadır. Burada Rumıniyadır. Sonra Avstriya Macarıstan. Avstriya ayrıdır, Macarıstan ayrıdır. 1867-də Avstriya Macarıstan ikisi birləşirlər və burada Avstriya Macarıstan imperiyasının ərazisidir. Ta ki 1919-cu ilə qədər 1918 Birinci Dünya müharibəsi baş verir və burada məğlub olurlar. Birinci Dünya müharibəsinin nəticəsində 1919-da keçirilən Versal deməli konfransının gedişində orada müqavilələr imzalanır. Avstriya ilə Saint-Germain, Macarıstanla Trianon və həmin o müqavilələrə əsasən bu iki imperiya parçalanır. Artıq Macarıstan ayrıdır, Avstriya ayrıdır. Belə. Daha sonra gəlirik digər dövrlərimizə. Digər dövrlərimizdə görək nələr var. Açıq aydın şəkildə burada da artıq qeyd olunub ki, deməli, bax dedik ki, bura Asapaçkı formasında İtaliyadır. İtaliyanın bax bu hissəsi Balkan yarımadasının cənubu Yunanistandır, yuxarısı Romadır. Sonraki daha doğrusu Makedoniyadır. Oval formalı ərazi, yəni Avropanın sağ tərəfdən qurtaracaq hissəsi Osmanlıdır, bir hissəsi. Osmanlının, yəni xəritə bu şəkildə düşəcəksə, yəni o sağ tərəfdə son qurtaran hissə, elə ovala oxşayan ərazi Osmanlıdır. Osmanlıdan düz paralel yuxarıda böyük dövlət Rusiyadır. Bu tərəfdə İspaniya var. İspaniyanın bu hissəsində bir dənə var Portuqaliya. Portuqaliyadan sonra İspaniya, sonra Fransa. İndi o dövrdə hələ Almaniya deyildi də. Almaniya ilə deməli Almaniya ərazisində Prusiya var idi. Və burada Avstriya idi, o da Prusiya idi. Bunlar hamısı Alman dövlətləridir, Prusiya ilə Avstriya. Sonradan amma ayrılırlar. Prusiya digər Alman dövlətlərini öz tərkibində birləşdirərək vahid Almaniya imperiyasını yaradır. Avstriya da ayrıca qalır. 1867-də də Macarıstanla birləşir. Sonra 1919-da isə ayrılırlar. İngiltərədəki bildiyimiz kimi Böyük Britaniya adası, yəni ada dövlətidir. Hamısı görürük hər tərəfdən su ilə əhatə olunub. Belə, bu bizim Avropa xəritəmiz. İndi gələk əsas məsələ Asiya xəritəsinə. Asiya xəritəsində görək nələr var. Asiya xəritəsində, baxın, ilk olaraq Asiya xəritəsinə baxanda bizə lazımdır bu üçbucaq formasında olan ərazi, deməli Hindistandır. Hindistanın yuxarısında Asiyada bir dənə böyük dövlət var, bu Çindir. Deməli Hindistan, onun yuxarısında Çin. Daha sonra Çinin yanında ada dövlətidir Yaponiya. Yaponiya ilə Çin arasında isə bir dənə burada var Koreya. Sonra Hindistandan bu tərəfə getsək, bura Pakistandır. Bura Əfqanistan, Pakistan, Əfqanistan, da sonra İran. Bu tərəfdə də indi İraq olacaq. Xəritə yəni tam o tərəfə kimi verilməyib. Sonra Çinin yuxarısında Monqolistan, Monqolistanın yuxarısında Rusiya, Rusiyanın da sol tərəfində Qazaxıstan. Deməli, Hindistan üçbucaq formada. Hindistanın yuxarısında var Çin. Çinin yanında Yaponiyadır. Yaponiya ilə Çinin arasında bir Koreya var. Çin, deməli, Çinin yuxarısında Monqolistan. Monqolistan yuxarısında zaten ən böyük ərazidir. Baxın, bu ən böyük ərazidir. Bura Rusiyadır. Sonra Hindistanın, deməli, yanında Pakistandır. Pakistanın burası Əfqanistandır. Əfqanistandan sonra İran, sonra da İraq. Pakistanla Əfqanistan ikisi də deməli eyni zamanda Türkiyədir. Məsələn, xəritə kimi düşə bilər. Bax, Hindistanın yanı Pakistan, sonra Əfqanistan. Bu hissələr, yəni bu dövlətlər 2-ci Qarabağ müharibəsində Azərbaycana dəstək olan dövlətlərdir xəritədə. Yəni xəritə sualı kimi düşə bilər. Sonra daha sonra gəlirik deməli nələrə? Burada nələr var? Yenə də baxırıq. Və bura dedik ki, bir haradır? Birinci 2 ilə baxaq. 2
Türkiyədir dedik. 2-nin burası, bu hissəsi olacaq Bolqarıstan. Bolqarıstanın burası Serbiyadır. Yəni yuxarıda sol tərəfi Serbiyadır, sağ tərəfi Rumıniyadır. 2 dedik Türkiyədir. Sonra 3-ə baxırıq. 3 bax Türkiyənin yanında. Yanındadır. Qardaş ölkəyik, yəni yanındadır hər zaman. Türkiyənin yanında Azərbaycandır. Sonra Azərbaycanın aşağısında 4 İrandır. Yəni Cənubi Azərbaycanda İranın tərkibindədir də İrandır. Sonra 5 Xəzər dənizi ilə Azərbaycanla həmsərhəd olan, deməli Türkmənistandır. Sonra 6 nədir? Afrikanın şimal-şərqi. Bax demişdim ki, təxminən trapesiyaya oxşayır, Misirdir. Sonra 7 Pakistandır. Bax bura Hindistandır. Hindistan ya Pakistan. 9-da Əfqanistandır. Daha sonra 10 haradır? 10 Hindistandır dedik. 11 dedik. Bax Hindistan, Pakistan, Əfqanistan, İran və İraq. 12 Səudiyyə Ərəbistanı ərazisi, yəni Ərəbistan yarımadası. Daha sonra Azərbaycanın yanında bir dənə, bura Azərbaycandır, bunun üstündə bir dənə var Gürcüstan. Daha sonra 15 Qazaxıstandır. 15-in də yanında bu tərəfdə deməli, yəni 15-in yuxarısı Rusiyadır. Rusiyanın da yanında bir dənə var Ukrayna. Yəni Rusiya ilə Ukrayna yan-yanadır, aralarında müharibə. Yəni Rumıniyanın yuxarısıdır da Ukrayna, Rusiyanın da aşağısıdır, yan-yanadılar və onlar arasında Krım üzərində dedik ki, müharibə gedir hal-hazırda. Belə. Falkland böhranı 1982-ci ildə olmuşdu. Bu deməli Falkland adaları uğrunda Argentina ilə bax bu Böyük Britaniya arasında olmuşdu. Belə və burada Margaret Thatcher idi o zaman baş nazir vəzifəsində və onun başçılığı ilə burada deməli İngiltərə qalib gəlir həmin müharibədə. Daha sonra deməli davam edirik. Bu Azərbaycanın xəritəsidir. Yəni Azərbaycanın ətrafında olan dövlətlərdir. Sonra Azərbaycan yəni quru sərhədləri ilə 5 ölkə ilə həmsərhəddir. Bunlar deməli Gürcüstandır, Ermənistandır, Türkiyədir, İrandır və burada da Rusiyadır. Və Rusiya yuxarıda, İran aşağıda. Və bu İranla, Qacarlarla Rusiya Azərbaycanı bölüşdürmüşdü. Şimalını ələ keçirmişdi deməli Rusiya. Şimalını ələ keçirmişdi və bu hissəni Rusiya. Cənubunu ələ keçirmişdi İran. Sonra Türkiyə buradadır. Azərbaycanın qərbi Ermənistanın ərazisindədir. Gürcüstanın da elə əlində Azərbaycan torpaqları var. Gəldik indi Dağlıq Qarabağ, ümumiyyətlə Qarabağın xəritəsinə. Qarabağ ərazisi, yəni 1-ci Qarabağ müharibəsində işğal olunmuş, 2-ci Qarabağ müharibəsində azad olunmuş rayonlarımız. Belə. Yəni indi 2-ci Qarabağ müharibəsindən bu il sual şəklində, bəlkə də xəritə formasında sual düşə bilər. Çünki 2020 sınaq test toplusunda, yəni 2-ci Qarabağa aid olan xəritə suallarının yəni 2-ci Qarabağa aid olan sualların əksəriyyəti xəritə formasındadır. Ona görə də biz nələrə diqqət eləməliyik? Deməli, baxırıq 1-ci xəritəmizə. Xəritəmizdə baxın, ardıcıllıq necə gəlir? Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Laçın, Kəlbəcər. Ən böyük Kəlbəcərdir. Baxırıq bura. Burada ən böyük haradır? Kəlbəcər. Deməli Füzuli. Füzulidən gəldik Cəbrayıla. Cəbrayıldan gəldik Zəngilana. Zəngilandan çıxdıq Qubadlıya. Qubadlıdan çıxdıq Laçına. Laçından çıxdıq Kəlbəcərə. Sonra burada Füzuli ilə Xocavənd
rayonu yan-yanadır, yuxarıda. Çünki biz bilirik ki, Xocavənd, yəni Azıq mağarası deyirik ki, yerləşir Xocavənd rayonu ərazisində, Füzuli yaxınlığında. Deməli, bu rayonlar ikisi yan-yanadır. Füzulinin yanında Xocavənd. Ən ortada balaca bir yer Şuşadır. Qalanları da bu Xocalıdır, Xankəndidir, Xocavənddir. Bunlar üçü də hamısı elə bir ki, bir yerdə yan-yanadır. Onların da yuxarısında Ağdamdır. Bir də var Tərtərlə Bərdə. Tərtərlə Bərdədə də bilirik ki, 2-ci Qarabağ müharibəsi dövründə, yəni burada dinc əhaliyə qarşı raketlər atılmışdı. Belə. Və hətta Tərtər rayonunu 2-ci Dünya müharibəsindəki Stalingrad şəhərinə də bənzədirlər. 2-ci Qarabağ müharibəsindəki, yəni bu Tərtəri 2-ci Dünya müharibəsindəki Stalingrad şəhərinə bənzədirlər o dağıntılara görə. Belə. Deməli, indi gələk bu rayonlarımızın işğaldan azad olunma ardıcıllığına. İşğaldan azad olunma ardıcıllığı necədir? 1-ci Cəbrayıldır. 4 oktyabrda. 1-ci Cəbrayıldır. 17 oktyabrda Füzulidir. Deməli, Cəbrayılı tutdu, sonra Füzulini tutdu, sonra gəldi, təzədən qayıtdı Zəngilana 20 oktyabrda. 25 oktyabrda, yəni bir dənə bunu bilin ki, burada tərsinədir. Elə bir ki, buradan bura gəlmir. Buradan bura qayıdır, Cəbrayılı tutur, Füzulini tutur, sonra təzədən qayıdır, buradan Zəngilana. Zəngilanı azad elədi. Zəngilandan keçdi Qubadlıya, 25 oktyabrda da Qubadlıdır. Sonra 25 oktyabrda da Qubadlıdır. Daha sonra bir də var, yəni 8 noyabr. 8 noyabrda da artıq Şuşadır. Şuşanın da azad olunması ilə artıq 2-ci Qarabağ müharibəsi başa çatdı. Bəs yerdə qalıb bu Laçın, Kəlbəcər, Ağdam, Xocalı, Xocavənd, Xankəndi. Bax, bu 6 dənə ərazi qalıb, baxın, bunlar necə oldu? Deməli, bu 6 dənə ərazi necə oldu? Bu 2-ci Qarabağ müharibəsi bitdi 8 noyabrda və 10 noyabrda, deməli, 3 tərəfli, yəni Rusiya, Azərbaycan, Ermənistan prezidentləri arasında 3 tərəfli birgə bəyannamə imzalandı və bu 3 tərəfli birgə bəyanata əsasən Ermənistan, deməli, Laçını, Kəlbəcəri, Ağdamı Azərbaycana təhvil verməli idi, döyüşsüz şəkildə. Kəlbəcər olmalı idi 15 noyabrda, sonra Ağdam olmalı idi 20 noyabrda, onun ardınca da Laçın olmalı idi 1 dekabrda. Ağdam 20 noyabrda oldu. Laçın da 1 dekabrda oldu. Amma Kəlbəcərə 15 noyabr demişdilər. Kəlbəcərdən ermənilər, yəni 10 gündə möhlət istədilər ki, yəni 10 gündən sonra çıxaq. Ona görə də Kəlbəcər 25 oldu. Deməli 20 noyabr Ağdam, 25 noyabr Kəlbəcər, 1 dekabr Laçın. Bununla da yəni bu hissələr artıq azad olundu. Amma Laçın rayonu tam şəkildə azad olunmadı. Çünki hələ biz 2022-də sentyabr döyüşlərində görəcəyik ki, Laçın rayonu Zabux və Sus kəndləri orada azad olunacaq. Belə, yəni bu rayonlarımız azad olundu. Yerdə qaldı 3 dənə, bax bu X hərfi ilə başlayan ərazilərimiz. 3 dənə X hərfi ilə başlayanlar Xocalıdır. Xocalı, Xocavənd, bir də Xankəndi. Bu 3 dənə ərazimiz, üçü də 2023. 2023-ün anti-terror əməliyyatları. Anti-terror. Yəni anti-terror əməliyyatları nəticəsində bunlardır. Bir də Ağdərə ilə, Ağdərə də hardasa buralardadır. Ağdərə ilə deməli Əsgəran. Deməli, Xocalı, Xocavənd, Xankəndi, Ağdərə və Əsgəran. Bu ərazilər 2023-cü ilin antiterror əməliyyatlarından sonra azad olundu. Və əgər cümlə düşürsə ki, 2-ci Qarabağ müharibəsi dövründə
Azərbaycan deməli öz suverenliyini bərpa elədi, təmiz şəkildə bərpa elədi. Bu yanlış fikirdir. Azərbaycan öz suverenliyini tam şəkildə bərpa eləyəcək həmin bu 2023-ün antiterror əməliyyatlarından sonra. Belə, bu da bizim Qarabağ xəritəmiz. Sonra Azərbaycanın müasir xəritəsidir. Burada əsas hissələri demək olar ki, bayaq baxdıq. Bunlar suallardır uşaqlar. Deməli PDF-də baxaraq, yəni suallarda özünüzü yoxlaya bilərsiniz. Burada müxtəlif suallar var. Yəni baş verən hadisələri soruşur. Siz həmin hadisələri taparaq xəritədə əraziləri tapa bilərsiniz. Bir dənə bizim qaldı hansı məsələmiz? Gələk bu Xanlıqlar dövrünün xəritəsində. Xanlıqlar dövrünün xəritəsində mən bir dənə sizə nə izah eləyəcəm. Burada deməli Rusiya tərəfindən Azərbaycan işğal olundu. 1828-də imzalandı Türk-Mənçay müqaviləsi. Bununla da Azərbaycan bölündü 2 yerə. Cənub hissə verildi deməli Qacarlara. Bu hissə verildi Qacarlara. Bundan bu tərəf verildi Rusiyaya. Ondan sonra hər iki tərəf işğal elədiyi ərazilərdə özlərinə məxsus idarəçilik yaratmağa başladılar. Rusiyanın yaratdığı idarəçilik adlanırdı komendantlıq. Bu komendantlıqlar bölünürdü əyalətlərə, əyalətlər mahallara, mahallar isə şəhərlərə, şəhərlər də bölünürdü kəndlərə. Belə. İndi bu idarəçilikdə, yəni komendant idarə sistemində əyalətlərə bölünür axı deyirik. Bir var müsəlman əyalətləri rəisliyi, bir də var hərbi dairə rəisliyi. Hərbi dairə rəisliyi rahatdır. Hərbi dairə rəisliyindəki olan ərazilər 1806-da işğal olunan ərazilərdir. Yəni Bakı, onun yuxarısında Quba, onun da yuxarısında ən yuxarıda Dərbənd. Dərbənd eyni zamanda bir dənə burada onu da qeyd edeyim. Alan tayfaları Dərbənddən keçərək Azərbaycana yürüş eləmişdilər. Albaniyaya, sonra da Atropatenaya oradan. Belə. Bunun da ardınca deməli Bakı, Bakının yuxarısında Quba, Qubanın da yuxarısında Dərbənd. Və bu 3 dənə xanlığımızın ərazisi, yəni burada artıq komendant idarə üsulu yaradılmışdı da. Və bu 3 xanlığın ərazisi daxil idi hərbi dairə rəisliyinin ərazisinə. Sonra burada İrəvan və Naxçıvan xanlıqlarının ərazisində yaradılmışdı Erməni vilayəti 1828-də. Erməni vilayəti. Daha sonra Gəncə ilə Carbalakən dairələr idi. Dairə. Qazax, Şəmşəddil, Borçalı. Bunlar deməli distansiyalardır. Yerdə qaldı digər ərazilər. Bax, bu digər şimalda olan digər ərazilər. Və bunların hamısı da aid idi həmin bu müsəlman əyalətləri rəisliyinə. Deməli, Bakıdır, Qubadır, bir də Dərbənddir. Bunlar aid idi hərbi dairə rəisliyinə. Hərbi dairə rəisliyi. Sonra Gəncə ilə Carbalakən idi. Bunlar aid idi dairələrə. Qazax, Şəmşəddil, Borçalı aid idi distansiyalara. Sonra İrəvanla Naxçıvan aid idi Erməni vilayətinə. Qondarma Erməni vilayəti. Yerdə qalan ərazilər ki var idi, hansı ki Gəncədir, Qarabağdır, Şamaxıdır, sonra Lənkərandır, Şəkidir. Bu ərazilərin də hamısı aid idi müsəlman əyalətləri rəisliyinə. Cənub ərazimizdəki Qacarların tərkibində idi. Bunu da bildik. Belə. Bu da deməli xanlıqlar dövrümüzün xəritəsi. Daha sonra 30-cu il üsyanlarını bizdən soruşarsaq, 1830-cu illərdə 4 dənə ərazidə üsyan olub. Bir olub 1830-da, bax bu Carbalakəndə daxili muxtariyyətin ləğvi ilə bağlı. Bir olub 1800 deməli
1831-də Lənkəranda, bir olub 1837-də Qubada, bir də olub 1838-də Şəkidə. Çar Balakəndə daxili muxtariyyətin ləğvi. Lənkəranda əkinə yaraşır torpaqların azlığı. Qubada iltizam sisteminin daha sərt formada keçirilməsi, Şəkidə isə vergilərin ağırlığı. Bu səbəblərdən üsyanlar baş verir, lakin üsyanların hər biri yatırılır. Bir dənə Quba üsyanında hərbi şura yaradılmışdı. Belə, yəni və bu üsyanların da nəticəsində Rusiya yatırılmasına baxmayaraq komendant idarə üsulunu 1840-cı ilin 10 aprel islahatına əsasən ləğv edir. Sonra müvəqqəti idarə yaradılan ərazilər. Deməli, Təbrizdə yaradılıb 1827-də. 2-ci Rus-Qacar müharibəsinin gedişində. Sonra bir Şəkidə yaradılıb 1806-da. Bu Şəkidə üsyan baş vermişdi və həmin o üsyan nəticəsində orada müvəqqəti idarə yaradılmışdı. Hələ ki, daxili muxtariyyətinə toxunmamışdılar da. Sadəcə orada müvəqqəti idarə yaratmışdılar. Bir də 1830-da yaradılacaq Çar Balakəndə elə üsyanın əsas səbəbi də bu idi. Belə, son olaraq da yəni bu xəritələrimizə də baxdıq. Yəni başqa bir şey qalmadı. Bu xəritəni tam şəkildə öyrənsəz, yəni artıq imtahanda heç bir çətinliyiniz qalmayacaq.